ən çox istifadə elədiyiniz nəqliyyat vasitəsi? Metro. Masana gedən metro, bir avtobus. Metrodan. Metro. Ən çox mən avtobusdan istifadə edirəm, amma metrodan da istifadə edirəm. Metro. Metro. Tıxacsız, təhlükəsiz mənzil başına çatmaq üçün respondentlərin əksəriyyəti yeraltı ictimai nəqliyyat vasitəsi olan metrodan istifadə etdiklərini söylədilər. Hər gün və gün ərzində bir neçə dəfə. Maraqlıdır, bəs görəsən metroda stansiyalarda səsləndirilən musiqiləri bilirikmi? Hər gün eşitdiyimiz həmin mahnıları tanıyırıqmı? Metronun hansı stansiyalarından daha çox istifadə edirsiniz? Dərnəgül, bir də İçəri şəhər. İçəri şəhərdə hansı mahnı səsləndirilir? Hansı mahnı səsləndirilir? Stansiyada qatar dayanır, hansı musiqi səsləndirilir? Tam olaraq bilmirəm. Əcəmi stansiyasında, bir də İçəri şəhərdə hansı mahnılar səsləndirilir? Elmlər, İçəri şəhər, 20 yanvar. Elmlərdə hansı musiqi səsləndirilir qatar dayanan? Dəqiq bilmirəm. Daha çox əcəmi 28 belə. Oradan gedib oradan gəlirəm deyə. 28 may stansiyasında hansı musiqi səsləndirilir qatar dayananda? Hazır deyim. Elmlər Akademiyasında tələbə mahnısı oxuyur, Qara Qara evdə onun simfoniyası oxuyur. Koroğlu da bizdə Koroğlunun aryasıdır, məsəl qoyulur. Neftçilərdə Neftçilər mahnısıdır, elmlərdə tələbə mahnısıdır. Görünən odur ki, vaxtımızın müəyyən hissəsini keçirdiyimiz metroda qatarlara minib düşərkən stansiyalarda səsləndirilən musiqilərə diqqət yetirmirik. Bəzilərimiz bilirik, yadımıza salmaqda çətinlik çəkirik, bəzilərimiz isə ümumiyyətlə bu parçalara fikir vermirik. Maraqlıdır, metro stansiyalarında musiqilərin səsləndirilməsi ənənəsi nə vaxtdan başlayıb və mahnılar necə seçilib? Elmlər Akademiyası stansiyası. 90-cı illərdə yaranmış bir ənənədir. Yerləşdiyi ərazi və yaxud da stansiyanın adı nəzərə alınaraq zəngin Azərbaycan musiqisinin fonotekasından seçilmiş mahnılar səsləndirilib. Uzun illər Cəfər Cabbarlı Xətai stansiyalarında musiqi parçaları olmayıb. 2017-ci ildə həm bu iki stansiya eyni zamanda Avtovağzal və Memar Əcəmi Bənövşəyi xəttin stansiyalarında da musiqi parçaları seçilib. Xətai və Cəfər Cabbarlı stansiyalarında Fikrət Əmirovun Ölməz musiqi əsərləri, Avtovağzal stansiyasında Üzeyir Hacıbəylinin Ölməz Araz Barısı, Memar Əcəmi stansiyasında isə Rauf Hacıyevin Əhməd Haradadır filmində də səslənilən məşhur Leyla mahnısı səsləndirilib. Keçən il istifadəyə verilmiş 8 noyabr stansiyasında Oktay Zülfüqarovun Şənlən Mənim Xalqım mahnısıdır. Ənənəvi musiqilərlə yanaşı, həm də məşhurların səsi ilə təbriklər səsləndirilir. Çinarə Vaqif, Orxan Ağazadə, Telesəhər.